Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Açıqlamaları ilə hər dəfə gündəm olan müğənni Aysun İsmailova qatıldığı proqramlardan birində adını çəkmədən bir aparıcıdan giləylənib. Sosial şəbəkələrdə onun Zaur Kamal barədə danışdığı iddia olunub. Sfera az xəbər verir ki, müğənni atası yaşda aparıcının onunla xoşa gəlməz tərzdə danışdığını bildirib. Deyirəm şəxsi həyatından danışmayaq, mənə keçmişimdən sual vermən verir. Danışır, gərəksiz suallar verir, qonaqlarını alçaldır, təhqir edir, düşünmədən danışır. Sən cavab verə bilərsən, amma o verilişin o hissəsini kəsib verəcək efirə. Burdan deyirəm, sənin verilişin var, mənim də milyonluq Instagram səhifəm. Hamı hər şeyi bilir, elə etməyin ki, açım sandığı, töküm pambığı. Məni efirə pulla çağırmırlar, mənim qatıldığım hər veriliş reyting verir, təqvimlə toya gedirəm, sizə ehtiyacım yoxdur, əl o qeyd edib.